Daşınmaz əmlak saytlarında bahalı evlərin ucuz qiymətə satış adı altında elanlar yerləşdirməkdə vətəndaşları kütləvi şəkildə aldadaraq behalan 1989-cu il təvəllüddü Rəyalı Hüseynov polis əməkdaşları tərəfindən satlanaraq məsuliyyətə cəlb edilib. Bu barədə Qalanyusa Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. O ilkin ifadəsində onlarla şəxsə qarşı dələduzluq elədiyini etiraf edib, araşdırmalar davam etdirilir. Vətəndaşlara tövsiyə eləyiriki, kirayə yaxud daşınmaz əmlakla bağlı olan saytlarda tanımadıkları şəxslərə onlayn ödənişlər etməsinlər. Yəni bağ evlə şəkillər seçib binaza qoyub müftərlərə uzuq qiymətə deyirdim. Onlardan bəğırdım, kazmaya atdırırdım.